Ziyaret edir, şehid ailelerimizi ziyaret edir. Allah şehitlerimizin mekanı cennet eylesin, məqamlarını uca eylesin. Amin, amin. Görürsünüz, əziz izleyicilerimiz, hava soyuqdur, həqiqətən. Yəni, o bir söz var, deyir ki, bu soyuqda bəziləri özünə əziyyət verib bayra çıxmaq istəmir, amma şehitlerimiz hər bir şeydən üstündür. Şəhidimiz Royal Məmmədovu məzarını ziyarət etməyə, onunla bərabər şəhidlərimizin ziyarətinə gəlmişik. Yaxında gördüyünüz şəhidimizin ambasadı bir sürdayı. İlham Əxanımız, Ökən Ağamadiyyə. Ökən Ağamadiyyə babacı İlham Əxanım. Və bizə qoşulur. Hacı Davuldan durur. Allah her türlü rahmet edersin. Mekanları cennet olsun. Cennet olsun.
bölgeleri gezdirmiş sizden için. Ben 6 yıldır onlarda yaptım. Arzulamaram. Allah çok şükür ki oğullarının sayesinde bugün biz sevmesinle bayram devirdi. Şaba'ya Karabağ'da bayram devirdi. Bir söz, eşk olsun şehirlerimize. Gün olarım bayramıdır. Biz onları ziyaret edermiş. Allah kentlerinizin meqamını uzaylasın. Böyle, ben tam qeyd elədi. 20 nəfərdən Beyləqan Füzuliyə ziyarətə getmişdim. Şəhidlərimizin ailələrini məzarlarını ziyaret elədim. Və özüm Allah'a emanet.